Qəbələnin Mıxlıqovaq kəndində şəhidlik kompleksinin açılışı olub. Tədbirdə rayon rəhbərliyi, şəhid ailələri, ziyalılar və kənd sakinləri iştirak ediblər. Abidə önünə güldəstələri qoyulub, şəhidlərə ehtiram ifadə olunub. Çıxış edənlər bildirib ki, vətəni, milləti üçün canından keçən şanlı bayrağımızı ucaldan qəhrəman şəhidlərimizin əziz xatirəsi daima xalqımızın qəlbində, o cümlədən Mıxlıqovaq kəndində yaşayacaq. Övladlarının xatirəsinə kompleks inşa olunduğunu görən analar bu cür işlərin şəhid xatirəsinə yüksək hörmətdən doğduğunu bildiriblər. Fəxr eləyirəm mən balamla. Hamı Allah bu şəhidlərimizin hamısına Allah rəhmətləsin, hamısına anasına, atasına səbir versin. Mikailna çox böyük fəxr eləyirəm. Yəni bu boya başa çatdırdım balamı. Gəlib dövlətimizə Azərbaycanımıza layiqli övlad böyütdüm mən. Qeyd edək ki, kompleksdə 28 şəhidin, həmçinin general Polat Həşimovun barelyefi yer alıb. Bura ana yoldan ayrılan bir yoldur. 5 kəndə ayrılan bir yol. Yəni bu kəndə gələn hər bir vətəndaş yolun üzərindən keçə bilir. O yüzden bunu burada məsləhətləşdik. Yəni təbii ki, Qəbələ rayon başçısı Səbuhi müəllimlə biz bir qərara gəlib buranı, o bizə ayırdı. Kompleksə 2 ədəd bulaq da çəkilib. Ərazidə yaşıllıq zolağı salınıb. Uzaq bir məsafədən, təxminən 3 kilometrlik bir yerdən su borusu ilə bura su çəkilib və hər bir zaman, hər gün burada su axınını biz təşkil edəmiş. Ümid edək ki, bundan sonra ərazinin görkəmli yerlərindən birinə çevriləcək kompleksin daim belə səliqədə qalmasına diqqət yetiriləcək.